Hürmetli vatandaşlık yukarıda işimizin devamı. Bugün çizdik 2019 yıl 10. ayın 18. gün hepti gözüme. Devamımında. Bu terbiyeleş merkezleri yerli halkla medeniyet ve marifet elip gelip Xitay gezitleri Xitay metbuatları davatıdır bunun için mi? Bu terbiyeleş merkezleri yerli halkla medeniyet ve marifet elip gelip o yerde işçilerin maaşı yok kuruyor. Lekin alımla ve pahalıya çilemindak değil. İşçilerin kirimi işlerisi gerizmeydi. Bəzilərə hətta haqq mı verilməkdir? Texmi qırışı ki, bu nəzər bənd qılınqallar və məcburi əmgək zorlanqalların hər qandaq çıxtiyarı, tallaş, o qoqu yox. Washington'da təsis qılınqan hükümətsiz təşkilat Uyğur Qropsunun reisi Türkəl şu lagırdə işləb çıxırılgan bir nəfər işçinin sözünü nəqil keltürüb. O işçinin şəhqi, şu yerdə xizmət haqqının yeri məqamı yetməkdir. O yəni zavuddan ayrılmazlığı kirib. Və birisi onunqa təhdis edib, əgər zavuddan ayrıldığan bolsan, mən sənə yığıb elə şlagırıqı apırıb bir mən deyil. Şincan dairlərinin, yəni müstəmlik Uyğuristan dairlərinin yuqarı pən texniki müstəbit üzümlük nazarət qılış və bu hakimiyyət Peyda qılavat qanı və yemişin olin dirək belidu ki, bu hakimiyyət ya ki bu köçmələ hakimiyyəti bilən qarşılış qorunğan hər qandaq adam özünü və özünün ailə cəmətinə intayin iğir, xətərinin işçiga qoyuş lazım, dedi Türkələpən. Amerika Qoşma Ştatlar Cumhuriyetçiler Partisi'nin əzası senatörü Marco Rubio bunu görsetti. Nazaret kılıç üskünülleri ve mecburi emgek kesiliş zavutları din təşkillengen torlaşkan Şincan hazır mecburi emgek kesiliş lagırgaylan. Müstəmlike Uyğuristan hazır məcburi əmgək kisirləş lagırı qaylan. Bu lagırların kölümünün dairisi Amerikanın Kaliforniya ştati, Montana ştati, Texas ştati və Florida ştatının umumi kölümü qəbərabərdir. Yəni, Şincan Uyğur Abdunum rayonunun territoriya, təmliyi və kölümü Müstəmlik Uyğuristanın teritoriya kəniqi və kölümü senator Marco Rubio'nun sözü bilən eytqanda Texas ştati, Florida ştati, Kaliforniya ştati qatarlıq 4 ştatının yer meydanı kölümügə bərabər kirdi. Bugün bu bərabərlikdir ki, bu bir zimin hazır Xitayla məcburi əmgək kisiliş lagırıqa və yığı biliş lagırıqa ilə deydi Amerika Qoşma Ştatları Dövlət Məclisi Kəngəş Palatasının senatori Marco Rubio. Faktla özlük sözü ispatlab kəldi ki, bu yerdə Şincanda Yığıbiliş lagırları işlengen tuar məhsulatla Amerikini öz içi alğan başqa dövlətlə bazarlarına kırıp geldi. Bu yıl 5. ayda Amerikada Volkutsi gezeti açqarılab bunda görsətkən. Cümlədən Amerikada Coca-Cola, Caputun şirkəti, Adidas, Gayfu şirketini öz içine alan köplügen Amerika şirketlerinin yemek, içmek ve kıyım küçük markalarının hepsi Şincan'ın təminləş liniyeleri enik bulmağın tüven dərcülük şirketlerinin kəgən. Yemek, içmek, kıyım küçüklü müstəmlik Uyğuristan. Təminləş oranı ve adresi enik bulmağın tüven dərcülük şirketlerinin kəgən. Şincan, yəni müstəmlik Uyğuristan, Cüngoda ən zor paxta işləb çıxırış bazısıdır.
Cungo paxta işləb çıxırışının 84%-ni Şincanda işləb çıxırdı. Şincan, yəni müstəmlik Uyğuristan, Cungo'nu və xalqara paxta bazarını, paxta və paxta toqumuçuluq məsulatları, kiyim-kiçək məsulatları bilən təminləyilən ən mühim təminləş bazısıdır. Oxşaşlı bir gündə, yəni şu Pəşənbi günü, 37 qrupa kişilik hukuk təşkilatları Amerika Tamojni İdarəsi və Amerika Çigra Qoqdaş İdarəsi xət gezib, Cungodan import qılınğan paxta, paxta toqulma boyumları və kiyim-keçəklərini import qılışı çəkdəşki dəvət qıldı. Bunun bir gün buran Avustraliyada işki dandar şirket Şincan'dan paxta import qilishni, yakın müstəmlika Uyğuristan'dan paxta import qilishni toxtatqanlığını jakardı. Mutaxassislar Amerika Devlet Meclisi'nin Uyğur kişilik hukuk qanun layihasini tezrek maqullashiga aidakchilik qildi. Bu qanunla ötken ayda keçirilən Kengəş Palatası da məqullanğan. Hazır Avam Palatasının avazğa qoyuşunu kütüb duruvatıdı. Bu qanunla oturup qoyduçuların biri, uzundan biri cüngünün kişilik hukuk məsələsi kümül bülüb kilovatqan Avam Palata əzası Kirismet mündaq görsətdi. Mən Avam Palatasının dərhal hərəkət qollanıb bu qanunla yəni Uyğur kişilik hüquq siyasət qanunla yəsini dərhal maqullışını ümid qılımı. Dikkat vətəndaş, təkrarlayım mən. Nəpozoq dövlət ərbabi Chris Smith mında görsətdi. Mən Avam Palatasının dərhal hərəkət qollanıb bu qanun layihəsi Uyğur kişilik hüquq siyasət qanun layihəsini dərhal maqullışını ümid qılıma. Davamını anlayış, hörmətli vətəndaşım.